Əməkdar artist Elxan Qasımovla vida mərasimi sabah Azərbaycan Film Kino Studiyasında keçiriləcək. Bu barədə APA-ya mərhumun sənət və ailə dostu rejissor Tahir Tahiroviç bildirib. Onun sözlərinə görə vida mərasimi saat 11:30-da başlayacaq. Qeyd edək ki, sənətçi bir müddət əvvəl qarın aortası anevrizması diaqnozu ilə reanimasiyaya yerləşdirilmişdi. Əməkdar artist Elxan Qasımov Xırdalanda oğlu Samir Qasımovun yanında dəfn ediləcək.